Ketilen 11. sualım. Ulanın sinüsten akkosinüsün cəmiyliyi pi bölü 2. Eynilikdir bu. Pi bölü 4. Vıraq 4 minus x. Hər tərəfi pi bölü 4'e vursam 4 minus x büyüktür. 4 bölü pi'ye vıraq da. Pi bölü 4 vıraq. Pi bölü 2 vıraq. 4 bölü pi. Buradan getdi. Aha. Pi'ler getdi olacaq. 4 minus x büyüdü 2'den. X küçüldü 2'den. X'imiz neden küçük oldu? 2'den küçük oldu. Bu kalsın bizim yan cibimizde. Eyni zamanda logarifmanın daxilindeki bu. Daha doğrusu aksinüsün veya kosinüsün daxilindeki logarifma 3 esasdan x'i yerleşmelidir. 1 ile mənfi 1 arasında. Buradan da alıram ki, her tarafı 3 üstü yazsam, 3 üstü mənfi 1'i deyəcək. 3'de 1, kiçik beraber 2, kiçik beraber 3'den. 3'den kiçik yok ama bize 2'den kiçikler lazım olacak. 3'de 1'den belə çıxı hara kadar olacak? 2'ye kadar. 3'de 1 daxildi, 2 daxil değil. Cevap C bəndi. 12. sual. 40 gram 8% şeker məhlulu. Məhluldu. 8% dediği için bunun 8% 0'dan %8 eləyəcək bunun. 3 tam onda 2. 3 tam onda 2. Bu oldu şeker. Qalanı nədir? Sudur, nədirsə belə deyək. İndi. Əsas şəkərim budur. İndi başka bir məhlul var. X gramdır. Neçə gram? 2%'i məhlul tökmək lazımdır. Məhluldu. Burada necə olacaq? 2% dediği için 0'dan %2 eləyəcək. 0'dan %2 x şəkər. Bunun üstüne tökəcəm. Olacaq əvvəlcə şəkərim 3,2'dir. Üstüne tökəcəm 0'dan %2 x. Məhlulum 40 idi. Üstüne x məhlul tökdüm. Vıraq 100 bərabərdir. 4% oldu. Harada olacaq? 320 plus 2x bərabər 4x plus 160. 2x 160, x beraber 80. A bendi. 13. sualım güzel bir həllin deyim sizin için. Sualda dikkatle baxaq, gözəl bir izah gəlir burada. A1 8'dir. Gəlin birdən başlayaq. Arzılıq, donuslu birdən başlamalıyıq. Deməli, A1 vıraq. Eni yerine 1 koydum. 5 bərabərdir. A2 vıraq. Eni yerine 1 koydum oldu 4. 2 koyuram. A2 vıraq 6 bərabərdir. A3 vıraq 5. A3 vıraq 7 bərabərdir. A4 vıraq 3 koymuşam deyə olacaq 6. Nöqtələr bizdə A18-dir. Biz 17 qoyaq olacaq A 17 bərabərdir. A17 vıraq 21 bərabərdir. A18 vıraq 20. Bunların hamısını bir-birinə vırsam sağ tərəfdən sol tərəfdə olacaq, burada olacaq A1, A2, A3, 17'ye kadar. Sağ tarafta olacaq belə deyim. Bax. Bərabərlik görürüz. Məsələn, bunlar bərabər olacaq ümumi hasil. Bərabər olacaq ümumi hasilə. İndi sağ tarafdan sol tarafta məsələn A2 var getdi. Hamısı gedəcək. Deyil, bu çarpaz hamısı getdi formada. Qiymətlər isə çarpaz bu formada aşağıya doğru gedəcək. Bu hamısı gedəcək burada. Qalacaq hansı? Belə getdi. Bax çarpazlara fikri axırıncı belə gedəcək. Qaldı yuxarıda. Burada bizdə A1 qalmışdı. Vıraq aşağıda 21 qalıb. Bərabərdir. A18 qalıb. Vıraq yuxarıda 4 qalıb. A1-imizin qiyməti 8-dir. 8 vıraq 21 bərabər. A18 vıraq 4. 2. A18 bərabərdir 42. B bəndi. Qəşəng sualdır. 14. sual. Sual. 2250 ədədin natural bölənən hissəsi 15'e qalıqsız bölünür. Bu tiplerde ne inirdik? 2250'ni bölürük. 15'e deyik 150.
Güzel de natural bölenlerin tabanımız kifayet edecek. 2 üstü 1, 3 üstü 1, 5 üstü 2. Bunun natural bölenleri 2 bırak, 2 bırak, 3 üstü 12 natural bölen. Natural bölenimiz oldu. Geçirelim 15. sualımıza. Beşinci sualda. Demek bu biraz çetin sayılan sualda. Fonksiyonun grafiği verilmiştir. Menfi 5, 4 parçasında neçə tam qiymətində fonksiyonun limiti var? Yada saxlayar ki, fonksiyonun limitinin olması için sağ limit, sol limite beraber olmalıdır. Mənfi 5'de bakıyoruz ki, bir araştıracağız. Mənfi 5'de bakıyoruz ki, fonksiyonun her iki qiyməti neyə bərabərdir? Sıfıra bərabərdir. Bir həqiqi ədədə sıfıra bərabərdir. Aha. Deməli, mənfi 5'imiz götürəcəyik. 2'de funksiya, daha doğrusu mənfi 4'de funksiya kəsilməzdir. Funksiya kəsilməzdirsə, deməli, bu limiti var. Ve görürük ki, həqiqətən də belə baxanda həqiqi bir qiymətə bərabərdir. Mənfi 4'ü götürürük. Sonra mənfi 3. Baxırıq ki, sağ limitdən sol limit bir-birinə bərabər deyirlər. Biri yaxınlaşır müsbət sonsuzluğa, biri mənfi sonsuzluğa. Bunlar götürməyəcək mənfi 3'ü. Çünki belə deyirlər, sağ limit sol limitə bərabər deyil. Keçirəm mənfi 2'ye. Baxıram ki, kəsilməzdir. Həqiqi bir qiymətə bərabərdir. Ona görə deməli, mənfi 2'yi götürəcəyik. Mənfi 1, düzdür. Mənfi 1 də təyin olunmasa da, amma sağ limitdən sol limit bir-birinə bərabər olduğu üçün, həqiqətən də baxırıq ki, mənfi 1-də aldığı qiymətdən, sağında aldığı qiymətdən, sonda aldığı qiymət hər ikisində eyni bir qiymətə bərabər olduğu üçün, deməli, mənfi 1-i götürəcəyik biz. Sıfırda yenə həqiqi bir qiymətə bərabərdir. 1-də yenə kəsilməzdir və bir qiymətə bərabər gördüyümüz kimi. 2'de ise fikir verirsiniz ki, müəyyən bir həqiqi qiymətə bərabərdirlər, amma sağ limit, sol limit bir-birinə bərabər olmadığı için götürməyəcəm. 2'ni dedik. 3'de kəsilməzdir, həqiqi bir qiymətə bərabərdir, götürəcəyik. 4'de, baxın, 4'de sağ limit sonsuzluğa yaxınlaşır, sol limit de sonsuzluğa yaxınlaşır. Biz deyə bilmərik ki, burada hər ikisi mənfi sonsuzluğa yaxınlaşır. Həqiqi bir qiymətə bərabər olmadıqları için biz bunlara sağ limit, sol limitə bərabər deyə bilmərik. O zaman deməli 4-də biz götürməyəcəyik. Deməli biz belə çıxır ki, burada 10 dənə qiymətdən 3 dənəsini götürmədik. O zaman cavabımız olacaq 7. Keçək 16-cı suala.